Əziz şagirdlər, əziz məktəblilər, əziz müəllimlər, bu gün Azərbaycanın çağdaş müasir tarixində bayraq günü kimi qeyd olunur. Bu gün bizim toplaşmağımızda da məqsəd, yəni sabah bilirsiniz iş günü olmadığına görə bu günləri dövlət bayraq günü qeyd edir. Ona görə tədbiri açıq elan edirik və dövlət himninə başlayırıq. Bu gün Azərbaycanda dövlət bayrağı günüdür. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 17 noyabr 2009-cu il tarixli sərəncamına əsasən hər il noyabr ayının 9-u Azərbaycan Respublikasının dövlət bayrağı günü kimi qeyd edilir. 2009-cu ilin noyabr ayında dövlət bayrağı günü ilə əlaqədar olaraq əmək məcəlləsinə edilmiş dəyişikliyə əsasən hər il 9 noyabr qeyri-iş günü olaraq dövlət bayrağı günü kimi ölkədə qeyd edilir. Bayraq bir ölkənin ölkəni, təşkilatı, quruluşu və ya birliyi işarə edən, əsasən parçadan olan dövlət rəmzi olub, müharibələr, inqilablar, nümayişlər zamanı öndə insanların başı üzərində aparılan müxtəlif rəsmi təşkilatların binalarının qarşısında dairəyə asılan və həmin dirəyə asılan və həmin təşkilatı təmsil edən vətən uğrunda şəhid olanların qəbirləri üzərində salınan dövlət atributudur. Bayrağın üzərindəki hər rəng və simbol bir özəl məna daşıyır. Azərbaycan Respublikasının dövlət atributlarından, dövlətçilik rəmzlərindən biri onun bayrağı, yəni dövlət bayrağıdır. Azərbaycan Respublikasının dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Azərbaycan Respublikasının dövlət bayrağı bərabər eyni enli 3 üfüqlü zolaqdan ibarətdir. Yuxarı zolaq mavi, orta zolaq qırmızı, aşağı zolaq yaşıl rəngdədir və qırmızı zolağın ortasında bayrağın hər iki üzündə ağ rəngli aypara ilə 8 üşəli ulduz təsvir edilmişdir və bayrağın eninin uzununa nisbəti 1/2-dir. Milli bayrağımızdakı göy rəng türkçülüyü, qırmızı müasirliyi, yaşıl isə İslam ideologiyasını ifadə edir. Azərbaycan Respublikası üzərində dalğalanan müqəddəs dövlət bayrağımız 1918-ci il noyabrın 9-da Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilir və ilk dəfə olaraq bu binada da qaldırılır. Azərbaycan bayrağı tarixində ən şərəfli günlərdən biri 7 dekabr 1918-ci ildə Şərqdə ilk demokratik, dünyəvi dövlət olan AXC parlamentinin açılışı zamanı qaldırılır. Parlamentin birinci iclasını açan Azərbaycan Milli Şurasının sədri Məmməd Əmin Rəsulzadə Üsrəngil milli bayrağına xitabən deyil. Bir kərə yüksələn bayraq bir daha gəlməz. 1957-ci il mayın 28-də SSR-nin ən güclü vaxtında Cahit Hilaloğlu və Çingiz Abdullayev adlı iki soydaşımız Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 39-cu il dönümü münasibəsilə Cümhuriyyətin üç rəngli bayrağını Qız Qalasının üzərində sandırılır. Sonradan 10 ilədək həbs cəzası alan bu soydaşlarımız üç rəngli bayrağımızın yaddan çıxmadığını göstərirlər. Bu da sevindirici haldır ki,
Azərbaycan Respublikası 1992-ci il martın 2-sində Birləşmiş Millətlər Təşkilatının üzvlüyünə qəbul edilib. Bu gün həmin təşkilatın Nyu-Yorkdakı iqamətgahının qarşısında dünyanın 180-dən artıq müstəqil dövlətinin bayraqları ilə bir sırada Azərbaycan bayrağı da dalğalanmaqdadır. Azərbaycan Respublikası bu gün üstləndiyi milli dövlət bayrağımız altında müstəqillik yolları ilə inamla addımlayır. Azərbaycan Respublikasının dövlət bayrağı 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin icrasında qəbul edilmiş və 1920-ci ilin aprelinə də, yəni işğala qədər dövlət statusuna malik olmuşdur. Həmin bayrağı 1990-cı il noyabrın 17-sində Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri, xalqımızın ümummilli lideri Heydər Əliyevin təşəbbüsü rəhbərliyi ilə o Naxçıvanda keçirilən sessiyada Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı olaraq təsdiq edilmişdir. 91-ci il fevralın 5-də Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanunu qəbul edərək dövlət bayrağı elan etmişdir. 91-ci il oktyabrın 18-də isə Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı ilə Azərbaycan Respublikası Xalq Cümhuriyyətinin varisi kimi deməli Azərbaycan Respublikası elan edilmiş, yəni müstəqilliyimiz elan edilmiş və o cümlədən Azərbaycan Xalq Cümhuriyyətinin dövlət rəmzləri, yəni dövlət bayrağını bərpə etmişdir. Və 2004-cü il iyunun 8-də Azərbaycan Respublikası dövlət bayrağının istifadəsi qaydaları haqqında Azərbaycan Respublikasının qanunu ilə bu sahədə qanunvericilik bazası təkmilləşdirilmişdir. Dövlət bayrağı Respublikanın dövlət qurumlarının və diplomatik nümayəndəliklərinin binaları üzərində uzanır. Mühüm beynəlxalq tədbirlər, mötəbər mərasimlər və məclislərlə yanaşı, iri miqyaslı ictimai-siyasi toplantılarda, mədəni tədbirlərdə, eyni zamanda idman yarışlarında qaldırılaraq milli birliyi təcəssüm etdirir. Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərində dövlət bayrağı meydanının yaradılması haqqında 2007-ci il 17 noyabr tarixi sərəncamı dövlət bayrağının dövlət rəmzləri sırasında xüsusi yeri müəyyən edilir. Və qeyd eləmək lazımdır ki, uşaqlar, həmən Bakı şəhərində ucalan dövlət bayrağı meydanındakı bayraq ölçülərinə görə, böyüklüyünə görə Guinness-in rekordlar kitabına düşmüşdür. Və eləcə də bu günləri Respublikamızın əksər emin olar ki, bütün rayonlarında həm dövlət bayrağı meydanı var, həm də müstəqilliyimizin rəmzi olan bayrağının səbəb meydanda ən yüksək zirvədə dalğalanmaqdadır. Və Azərbaycan Respublikasının dövlət bayrağının ilk dəfə rəsmi surətdə 18-ci il noyabrın 9-unda qəbul edilməsini nəzərə alaraq Azərbaycan Respublikasının dövlət rəmzlərinə hörmət və ehtiramı təmin etmək məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin sərəncamı var. İstəyəm, onu da sizə oxuyam. Sərəncamda qeyd edilir ki, hər il noyabr ayının 9-u Azərbaycan Respublikasının dövlət bayrağı günü kimi qeyd edilsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin və Möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının 17 noyabr 2009-cu il sərəncamı ilə bax bu günləri biz dövlət bayrağı yüksək səviyyədə, yəni ümum respublika səviyyəsində, hətta mən deyərim dünya səviyyəsində qeyd olunur. Çünki bu günləri dünyanın elə bir nöqtəsi, elə bir ərazisi, elə bir qarşı yoxdur ki, orada azərbaycanlı olmasın və hər bir azərbaycanlı bu gün milli qurur mənbəyi həmən bu bayrağımızdır. Bu bizim müstəqilliyimizin rəmzidir, bu bizim müstəqil dövlətçiliyimizin, süveren dövlətçiliyimizin rəmzidir. Dövlət bayrağı günü ölkədə qeyri-iş günü olan bayramların siyasına daxil edilir, və Azərbaycan Xalq Cümhuriyyəti Rəyasət Heyətinin sədri Məhəmməd Əmin Rəsulzadə 1918-ci ildə Azərbaycan parlamentinin yığıncağında demişdir. Bizim qaldırdığımız bayrağın üç rəngi, yəni Türk milli mədəniyyətinin, müsəlman sivilizasiyasının və müasir Avropa demokratik əsaslarının simboludur. Yəni həmən o üç rəngin simbolikası Türk milli mədəniyyəti göydən, müsəlman sivilizasiyası yaxşı və müasir Avropa demokratik əsaslarının rəmzi isə qırmızı rəngi ehtiva edir. Azərbaycan Respublikasının rəsmi dövlət himninin müəllifi Üzeyir Hacıbəyov isə yazırdı. Azərbaycan Respublikası sağlam milli özü üzərində də Türk düşəsi ilə yaradılır. Eyni zamanda Azərbaycan yeni cəmiyyət formalaşdırmağa, Avropa düşüncəsi ilə hərəkət etməyə çalışırdı. Bayrağımızdakı üç rəngdə bu elementləri ehtiva edir. Əziz şagirdlər, bugün toplaşmağımızın məqsədi, yəni məlumdur, yerə qeyd edirəm, sabah yer iş günüdür, bayramdır.
Buna görə bayraq günüdür və bu gün toplaşdığını qeyd elədik. Bütün respublikada olduğu kimi bizim də Anzor kənd tam orta məktəbi üçün bütün tədbirlərdə öncül yerlərdədir. Yəni eləcə də bilik səviyyəmizə görə rayon təhsilində öncül yerləri paylaşırıq və bu günləri mən öz adımdan həm də bir kollektivimizin adından sizin bayraq gününüzü təbrik edirik və inanırıq ki, eləcə də arzu edirik ki, Azərbaycan bayrağı bundan sonra da əzmlə bütün beynəlxalq təşkilatlarda dağılacaq və Azərbaycanın müstəqilliyi, mərhum prezidentin Seydər Əliyev demişəm, müstəqilliyimiz dönməzdir, əbədidir və nə qədər dünya var, Azərbaycan dövlətində var olacaq. Ona görə də indi uşaqların da öz sözləri var, çıxışları var, bayram gününün əlaqədar olaraq və sözü 5-ci sinif şagirdləri Əlizadə, Aytən, Xədicə və Aysun. Gəlin, buyurun. Dağların başlarlı, sinəsi yaşıl ormanlı, bərələri şirin bağlı, Azərbaycan, Azərbaycan. Geniş-geniş oymaqların Azərbaycan, Azərbaycan. Ormanında maral gəzər, çöllərində ceyran süzər, göllərində qazlar üzər. Azərbaycan, Azərbaycan. Qayaların əlvan əmər, belində var qızıl kəmər, bir yanında bəhri xəzər. Azərbaycan, Azərbaycan. Sinə oldu şöbətə salıb, dünya səndən şükə qalır, verməyəndə zülmət qalır. Azərbaycan, Azərbaycan. İpək qalın, quyunun çoxdur, alkoblar, düğün çoxdur, hər şeyin var, nəyin yoxdur. Azərbaycan, Azərbaycan. Yer izində yoxdur payı, gür güraqlar neçə çayın, boy verildir hər payın. Azərbaycan, Azərbaycan. Laçınım var, tərlanım var, çoxlu şirin dastanım var, qorxu yoxdur, düşmanım var. Azərbaycan, Azərbaycan. Bayraq günü ilə əlaqədar olaraq bayraq şeirini demək üçün Xədicə, İbişli Xədicəni dəvət edir. Bu üç rəngli bayrağım gözümün ışığıdır, azadlıq yağışında doğan göy qurşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun dur üstünə, ışıq saçan mayaqdır. Azərbaycan türkü ölkə. Bir millət, iki dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki kolu, o da oğlu, bu da oğlu. Azərbaycan, Türkiyə, ana yurdu yuva qurdu, ata yurdu könül verdi, ana yurdu, ata yurdu, Azərbaycan, Türkiyə. Bir dilimiz bir, dilimiz bir, ayımız bir, ilimiz bir, eşimiz bir, yurdumuz bir, Azərbaycan, Türkiyə. Kompozisiya, Azərbaycan əskəri. Vətən məni yetişdirib, bu ellərə yolladı, bu torpağa qurban deyib, Allaha ismarladı. Boş oturma, çalış dedi, xidmət eylə vətənə, südüm sənə halal olmaz, sən baş əysən düşmənə. Marş ilərin, marş ilərin. Azərbaycan əskəri, dön əskəri,
məhz o qüdrətli Azərbaycan əskərinin sayəsində bayrağımız Lələtəpədə, Nərgistəpədə, Dağlıq Qarabağın o ən hündür nöqtələrində dalğalanır. Biz o bayrağı ora qaldıran şəhidlərimizin qarşısında baş əyirik, o cümlədən qazilərimizin də qarşısında baş əyirik və inanırıq ki, Azərbaycan, rəşadətli Azərbaycan əskəri, qüdrətli Azərbaycan dövləti, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi altında nəinki Qarabağ, vaxt olacaq, bəli, Yerevanın özündə bizim bayrağımız dalğalanacaq. Biz buna əminik və Azərbaycan ordusundan, Azərbaycan əskərindən də bunu gözləyirik. Çox sağ olun, bir daha bayraq gününüz mübarək olsun.